Bismillahirrahmanirrahim. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Allah'ın salamı, rahmeti ve bereketi üzerinize olsun. Beynəlxalq Alışveriş kanalında size təqdim etdiyimiz bu videoda biz size beynəlxalq alışveriş qaydasını kısa bir nümunə əsasında izah etməyə çalışacağıq. Yəni necə olur ki, biz hər hansı bir malı uzaq bir ölkədən sifariş edirik və o mal bizə gəlib çatır. Bunun üçün fəaliyyət göstərən bir çox internet alışveriş saytları mövcuddur və lazımdır ki, ilk öncə biz sifarişi həyata keçirək. Fərz edək ki, bu bizik. Ailəlikcə yaxud fərdi qaydada hər hansı bir internet mağazanın saytından malı seçirik və lazımdır ki, onun sifarişini həyata keçirək. Fərz edək ki, bu da hər hansı bir internet mağaza və yaxud da satıcı. Yəni, biz malı sifariş edirik, malın pulunu ödəyirik, bizdən çox uzaqda yerləşən internet mağaza və yaxud da satıcı o malı bizə göndərir. Yəni, qısa şəkildə desək, iki əsas mərhələdən ibarətdir bu iş. Yəni, pulun ödənişi və malın çatdırılması. Pulun ödənişini bizim əvəzimizdən banklar həyata keçirəcəkdir. Fərz edək ki, bu bizim bankımız. Bu isə satıcının bankı. Daha doğrusu, bizə xidmət göstərən banklar. Biz, əgər bankda hər hansı bir hesabımız yoxdursa, onda banka müraciət edirik. Bankda bizim adımıza hesab açılır və bu hesaba müvafiq olaraq bizə plastik kart təqdim olunur. Bu plastik kart vasitəsilə, yəni onun üzərindəki rəqəmlər, etibarlılıq müddəti, yəni tarixi, kartın üzərində əks olunan ad və soyad, həmçinin kartın arxa üzündəki kod vasitəsilə biz internet alış-veriş ödənişlərini, kommunal ödənişləri həyata keçirə bilərik. Əgər hesabımızda pul yoxdursa, onda biz pul ilə banka müraciət edirik və bu pulu bizim hesabımıza köçürürlər. Sifarişimizi tamamlamaq üçün onun ödənişini də həyata keçirməliyik. Yəni, pul bizim hesabımızdan çıxıb, satıcının və ya internet mağazanın hesabına köçməlidir. Sifarişi tamamlayarkən, bu işi həyata keçirərkən, pul bizim hesabımızdan çıxır və satıcının və yaxud internet mağazanın hesabına köçür. Burada bir qədər mürəkkəb olaylar yaşanır. Onları açıqlayıb sizi yormaq istəmirəm. Bunu qısa şəkildə belə izah edirəm ki, əsas anlayışlarınız olsun. Yəni, biz pulu ödədik satıcıya, lazımdır ki, satıcı malı bizə göndərsin. Necə ki, pulun ödənişini bizim əvəzimizdən banklar həyata keçirdi, malın bizə çatdırılmasını da satıcının əvəzində dövlət və ya özəl post firmaları, müəssisələri həyata keçirəcəkdi. Bunun üçün malın sifarişi həyata keçirildikdən sonra satıcı malı qablaşdırmalı və həmin dövlət və ya özəl post müəssisəsinə təqdim etməlidir. Və o, hər hansı bir dövlət və ya post beynəlxalq çatdırma firməsinə müraciət edir, malı təqdim edir, hansı ki, bağlamanın üzərində bizim ünvanımız yazılmışdır. Və ona müvafiq qəbz verirlər, işini sığortalamaqdan ötəri və həmin müəssisə, dövlətdirsə, özəldirsə, post və ya digər çatdırma firmasıdırsa, o da öz-özlüyündə malları çeşidləyir, nəqliyyat vasitəsinə yükləyir və həmin nəqliyyat vasitəsi ilə bu yer üstü də ola bilər, hava nəqliyyat vasitəsi də ola bilər, hər hansı bir nəqliyyat vasitəsi ilə bizim ölkəmizə göndərir və bizim ölkəmizdə də bunu qəbul edirlər post müəssisəsində və bu zaman bizə xəbər göndərilir ki, sizin adınıza bağlama gəlib və post müəssisəsinə müraciət edin. Hal-hazırda Azərbaycanda yüksək texnologiyanın nailiyyətlərindən istifadə edir və bağlamanın üzərində bizim mobil nömrəmiz qeyd olunubsa, həmin mobil nömrəyə avtomatik olaraq SMS xəbərdarlıq gəlir. Yəni, bizim mobil nömrəmizə SMS ilə bildiriş gəlir ki, bizim adımıza bağlama gəlmişdir və biz müraciət edək bizə xidmət göstərən post məntəqəsinə və bağlamanı oradan götürək. Ola bilər ki, bağlamanı bizim rəsmi ərizəmiz əsasında evimizə də gətirsinlər. Bu işi də post müəssisəsinin
kuryerleri hayata geçirir ve buna göre de müvafiq əlavə olarak xidmət haqqı alırlar. Onu da qeyd edim ki, bu işlə məşğul olan, təzə başlayan adamlar arasında çox çaşqınlıq yaranır. Onlar deyirlər ki, posta bizdən nəyə görə pul alırlar? Yəni, bu dövlət rüsumudur, gömrük və post rüsumudur ki, onlar sizdən heç də artıq pulu almırlar. Yəni, bu rüsumdur. Ona görə heç də narahat olmayan. Əgər hər hansı bir narahatçılığınız varsa, onların rəsmi saytlarına müraciət edib, oradan bu rüsumun məbləğini dəqiqləşdirə bilərsiniz. Yəni, bu xidmət haqqı yaxud da rüsumdur. Buna görə narahat olmağına dəyməz. Kuryer bizə evə də çatdıra bilər bağlamanı, özümüz də götürə bilərik. Pastalyon Peçkin cizgi filmində xatırlayırsınızsa, necə ki, Pastalyon Peçkin bağlamanı aparıb evə çatdırırdı. Bəli, fərqi yoxdur. Ya kuryer olsun, ya Pastalyon Peçkin olsun, yaxud özümüz olaq, bağlamanı qəbul edirik və onu evdə ailəliklə açırıq və sifarişimizin bəhrəsini görürük. Bu sevinci yaşamaq çox gözəl bir hissdir. Ümid edirik ki, siz də internet üzərində alış-veriş edəcəksiniz, beynəlxalq alış-veriş həyata keçirəcəksiniz və siz də sevinç hisslərini yaşayacaqsınız. Hər hansı bir çətinliyiniz və ya sualınız olarsa, bizə müraciət edə bilərsiniz. Biz bu işdə sizə bütün əlimizdən gələn köməklikləri etməyə hazırıq. Bizim videolarımızı qaçırmayın və digər videolarımız barəsində biz bu qısaca izah etdiyimiz alış-veriş qaydalarına hissə-hissə daha aydın şəkildə izahatlar verəcəyik. Həmçinin sizin suallarınıza cavab verəcəyik və bununla da məmnun olarıq. Odur ki, bizim kanalımıza abunə yazılmamışsınızsa, abunə yazılın, videolarımızı qaçırmayın. Sağ olun, Allah amanında. Yeri gəlmişkən onu da qeyd edim ki, postdan aldığımız bağlamalar fərqli şəkildə ola bilər. Yəni, bu bağlamalar hər hansı bir polietilen paketdən ibarət ola bilər, yaxud da adi kağız paketdən ibarət ola bilər. Həmçinin bağlamalar üçün nəzərdə tutulmuş içərisi qabarcıqlı kağız paketdən ibarət ola bilər. Yaxud da satıcı, yaxud internet mağazanın özləri, işçiləri tərəfindən qablaşdırılmış karton və yaxud da penoplast materiallardan qablaşdırılmış və sonra da üzəri skoçlanmış bu cür bağlamalardan ibarət ola bilər. Həmçinin də daha etibarlı şəkildə qutudan, taxtadan yaxud digər materialdan möhkəm şəkildə hazırlanmış belə bağlamalardan ibarət ola bilər. Yəni, bu bağlamada əsasən daha qiymətli kövrək materialların çatdırılması zamanı istifadə olunur və bunun göndərmə pulu bəzən malın qiymətindən də baha ola bilər. İnşallah bağlamaları özünüz də sifariş verdikcən onların növləri ilə tanış olacaqsınız və yenə də hər hansı bir sualınız, probleminiz yaranarsa bizə müraciət edə bilərsiniz. Bütün əlimizdə gələn köməklikləri göstərməyə hazırıq. Sağ olun, yenə də Allah amanında.